La vida a veces se gana y a veces se aprende. Mən hazırda İspan dilindən həyatda bəzən qazanırsan, bəzənsə öyrənirsən ifadəsini dedim. İspan dilində sözlərin yazıldığı kimi tələffüz olunması onu digər dillərdən həm əlçatan, həm də olduqca maraqlı edir. Dünyanın hər yerində dil tədrisi ilə məşğul olan saysız-hesabsız mərkəzlər, kurslar fəaliyyət göstərir. Həmçinin də ölkəmizdə. Aysur Rüstəmova 10 ildən çoxdur İspan dilini tədris edir. O həmçinin ingilis dilini, Portuqal dilini çox gözəl bilir. Onun sözlərinə görə 10 il bundan əvvələ baxanda indi istənilən dili öyrənmək daha asan və rahatdır. Dil öyrənməkdə ən əsas amil davamlılıqdır. Birincisi, əgər biz məqsədi qarşımıza qoymuşuqsa, davamlı olmalıyıq. Belə deyim, ən böyük səhv olur ki, insanlar deyir, xüsusi istedada ehtiyacım var və yaxud daha çox uzun müddət məşğul olmağa ehtiyacım var. Məsələn, əgər bir dəfə məşğul olmamsa 5 saat, 6 saat. Bunlar artıq ehtiyac yoxdur. Gündə 10 dəqiqə, 20 dəqiqə müddətində biz davamlı oluruqsa, uğurlu nəticə əldə edə bilərik. İllər ərzində dərslərin tədris qaydası da dəyişib. Məsələn, əgər 500 nəfər dil öyrənməyə müraciət edirsə, onların 400 nəfəri onlayn tədrisi seçir. Bu da həm müəllimin, həm də öyrənənlərin işini rahatlaşdırır. Sıfırdan başlayaraq tamamilə danışmaq mümkündürmü? Bunu tez-tez bildirirəm ki, tələbələrə bəli mümkündür. Sözləri əzbərləmədən, məsələn, deyək ki, mən bilirəm müasir sözü, İspanca modernodur deyək, amma əsas olan onu cümlə daxilində istifadə edə bilməkdir. Məsələn, olaraq müasir sözü modernodur, amma yox. Demək lazımdır, yaxud ünsiyyətdə olarkən en tu opinión, por ejemplo, como es Dubai? Es moderno o antiguo? Tələbə cavab verir, düşünür, en mi opinión Dubai es moderno. İlk baxışdan minlərlə söz və onlarla qrammatik qaydaları öyrənmək və ən əsası onları yadda saxlamaq çətin görünə bilər. 17 yaşından dil öyrənən və hazırda 27 dil bilən yazıcı poliglot Emin Qulu deyir ki, bu mərhələdə tələsməyə ehtiyac yoxdur. 12 yaşına qədər uşaqlara mən tövsiyə eləmirəm ikinci dil öyrənməyi. Öz övladımda məsələn onu elədim. Yəni mən qoymadım ki, öz övladım ikinci dil öyrənsin. Birinci dil insanın beyninin əməliyyat sistemi, ətraf mühiti qavrayışıdır. İnsan o 12-13 yaşına qədər o dil formalaşır. Əgər istəsən onsuz da öyrənəcəksən. Düzdür, amma dilin bir sistemləşdirilməsi var. Bu da öz başına əmələ gələ bilməz. Məsələn, mən 10 il, 15 ildən sonra onu eləyə bilmişəm. Amma dili sistemləşdirmək olur. Ailələrə bölmək, dil qruplarına və s. onlar arasındakı bağları tapmaq və s. Amma bir də ki, dillərin hamısı əslində eyni struktura sahibdir. Müasir lingvistik tədqiqatlar göstərir ki, hər hansı xarici dildə ən çox işlənən 1000 sözü öyrənsəniz, bu sizə rast gəldiyiniz hər mətnin 70%-ni anlamağa imkan verəcək. Növbəti 1000 sözü öyrəndikdə bu göstərici 10%, daha 1000 söz öyrəndikdə isə 4% artacaq. Amma bütün bunların fonunda ilk növbədə öz ana dilimizi mükəmməl bilməliyik. Belə olan halda başqa dilləri qavramaq da asan olur. Günay İlqar qızı Nail Şahbazov, Telesəhər.